Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə Masazır qəsəbəsində Cantəpə deyilən ərazidə, hündürquru ərazidə marşrut dayanacağına 20 metr məsafədə tam paket kupçalı 3 mərtəbə, 4 otaq belə bir villa çəkib təqdim edirik. Aşağıda yerləşir 2 köməkçi otaq mövcuddur. Burada bir və arxa tərəfində 2 köməkçi otaqdır. Burada bir qaraj hissəsidir və arxada balaca bir oturub masa qoyub əyləşməyə yer mövcuddur. 15 daş kürsülüdür. Bütün mərtəbələr arası beton monolitdir. Şəxsi tikili bir mülkdür. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə daxil olduqda belə bir giriş hissəsidir. Burada yerləşir geniş kvadratda mətbəx hissəsidir və bütün mərtəbə arası beton monolitdir. Yer isti döşəmədir. Burada isə geniş kvadratda belə bir qonaq otağı mövcuddur. Buradan çəkib göstərim arxadakı olan yerdir. Burada yerləşir birinci mərtəbənin sanuzel qovşağıdır. Hər iki mərtəbədə sanuzel qovşaqları mövcuddur. Daxil olduq ikinci mərtəbəyə. İkinci mərtəbəyə daxil olduqda 3 yataq otağından ibarətdir. Pəncərələrin qarşısı açıqdır. Dörd bir tərəfi qoşa daşlı inşa edilib. İkinci yataq otağı və burada üçüncü yataq otağı yerləşir. Buradan eyvana çıxışdır. Belə bir həyət hissəsidir. Və ikinci mərtəbənin sanuzel qovşağını təqdim edim. Burada isə geniş kvadratda belə bir sanuzel qovşağı var. Satış qiyməti 160 min manatdır. Dayanacaqda 20 metr məsafədə yerləşir. Əla bir məhəllədə, hündürquru ərazidə yerləşir. Real alıcı olarsa evə baxdıqdan sonra qiymətlə razılaşma olunacaq. Bugünlük bu qədər. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.